Atilla, Hunların hökümdarı, dünyaya qorxu salan xalq. Ona Tanrının cəzası deyirdiler, səmadan inmiş qəzəb. Sizinlə Doktor Nova'da. 5-ci əsr. Avropa hələ yaxınlaşan qorxudan xəbərsizdir. Əvvəl o, qardaşı Bledo ilə birlikdə hükmranlıq etdi, sonra isə Hunların tək rəhbəri oldu. O, atlı oxçuları Avropanın dayandırıla bilməyən qüvvəsinə çevirdi. Atilla və Hunlar erkən köçəri ənənələrlə bağlı idilər. Bu ənənələr isə türk dilli xalqların əsasını qoymuşdu. Şəhərlər düşürdü. Panika onun ordusundan daha sürətlə yayıldı. Şərqi Roma imperiyası vergi ödəməli oldu. Atilla məğlub edilməz oldu. O qərbə doğru irəliləyirdi. Galliya, Strasburg, arxasında dağıntılar qoyaraq. Müqavimət nadirdi, amma qorxu dəyişməzdi. Onun gücü hər şeyi məhv edir. 452-ci il. Milan, Akvileya, Kül. Roma titriyir. Danışıqlar. Sülh qılıncı dayandırdı, amma onun adı hələ də qalırdı. Atilla yemək süfrəsində idi. Zalı qonaqlarla dolu, gülüş, sevinç var idi. O gecə Atilla vəfat etdi. Qanaxma onun həyatına son qoydu. Ölüm səbəbi isə hələ də sirr olaraq qalır. Çay müvəqqəti olaraq bəndlərlə blok olundu və dəfn mərasimində iştirak edən bütün insanlar öldürüldü. Onun cəsədi dəmir, gümüş və qızıldan ibarət 3 qat tabutda dəfn edildi. Qəbrin yeri hələ də məlum deyil. Sizinlə Doktor Nova idi. Öyrənin, nə qədər ki vaxt sizin tərəfinizdədir.